Artıq ölkəmizə rəsmən payız fəsli daxil olub. Yağıntı miqdarının artması yazda olduğu kimi bu fəsil üçün də xarakterikdir. İntensiv yağış isə kürün səviyyəsinin qalxmasına səbəb ola bilər. Bəs bu payız kürün səviyyəsində artım gözlənilirmi? Əməkdaşlarımız Kür çayının Azərbaycana daxil olduqdan sonra ilk hidrometroloji məntəqəsi olan Qıraq-Kəsəmən məntəqəsində olub. Mövcud vəziyyətlə maraqlanıblar. Kür çayının Qıraq-Kəsəmən kəndindən keçən bu hissəsi yaz aylarında demək olar ki, dayandığım ərazidə daxil olmaqla su altında qalmışdı. Son illərin rekord göstəricisi də məhz bu yaz qeydə alındı. Burada hidrometroloji stansiya vasitəsilə mütəmadi olaraq məlumatlar ötürülür. Payızda intensiv yağışın yağması fəsil üçün xarakterik olsa da, hidroloqlar kürün səviyyəsində ciddi artım olacağını düşünmürlər. Bu isə o deməkdir ki, ətraf əraziləri təhlükə gözləmir. Artıq demək olar ki, suyun səviyyəsi 261 sm-ə düşüb, stabilləşib, artıq heç bir təhlükə yoxdur bölgəmiz üçün. Kür çayı stabil öz qaydasında axmağa davam edir. Payız yursulluğa xarakterik olaraq az da olsa, belə deyək, yaz yursulluqdan fərqli olaraq yenidən qalma ehtimalı vardır. Özümüzdə bir neçə müddətdən sonra artıq leysan xarakterli yağışların yağması gözlənilir. Lakin yaz yursulluğunda olduğu qədər təhlükəli olmayacaqdır. Qıraq-Kəsəmən məntəqəsi Kür çayının Azərbaycana daxil olduqdan sonra ilk hidrometroloji məntəqəsidir. Kür çayında suyun səviyyəsi və sürəti barədə bu məntəqədə mütəmadi məlumatlar verilir. Təhlükə qeydə alındıqda bu barədə bildiriş yayılır. Avtomatlaşdırma işləri və digər müasir cihaz və avadanlıqların quraşdırılaraq tətbiq edilməsi əhaliyə erkən məlumatların çatdırılmasında kömək olur. Proqnozlar yaxın 3 günü əhatə edir. Burada bizim işimiz ancaq ki, sabah 8:00-da və axşam 20:00-da müşahidəmizi aparıb idarəmizə məlumat veririk. Tamasanın üstündəki şikalalar onun suyun səviyyəsinin artmağını, azalmağını göstərir. Bizim məntəqədə 9 tamasa var. Onun hər birinin ayrı-ayrılıqda artım qiyməti var. Tutaq ki, su qalxdı, sudakı tamasa itdi. Su öbürsü tamasaya keçir, onun da özünün artım qiyməti var. Deməli, artım qiymətinin üstünə tamasadan götürdüyümüz hesabatı gəlirik. O, bilirik ki, neçə santı suyun səviyyəsi yüksəlibdir. Qeyd edək ki, Kür çayının Qıraq-Kəsəmən avtomat hidroloji məntəqəsi 40 ilə yaxındır fəaliyyət göstərir. Burada ölçüşləri həm avtomat, həm də ənənəvi üsulla aparılır. Çünki avtomat qurğularda nasazlıq yarandığı tədqirdə belə müşahidələr mütəmadi davam etdirilməlidir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Axstafa.